rayonunda Dərnəgüldə yerləşən sırayla tikinti mağazaların arxa hissəsində sakinlərin yaşadığı gündəli istifadə etdiyi çıxış və giriş yolları mağazanın ambarına çevrilib. Bu azmış kimi ambarın istifadə etmədiyi tullantılar məhəllənin yollarını bərbat hala salmışdır. Sakinlərin kabusuna çevrilən avtomobil yolundan sizə xəbər verəcəyik. Sakinlər dəfələrlə Nərmanov rayon icra hakimiyyətinə və 30 nömrəli mənzil istismar idarəsinin rəhbərinə Tahir müəllimə məktublar ünvan alsalar da heç bir tədbir görülməyib. Bununla bağlı aidiyyatı orqanlardan və yol istismar məhdud məsuliyyət cəmiyyətindən xahiş edirik. Bizim bu yolumuza bir çarə tapsınlar. 8 ildir sakinlər əziyyət çəkir. Maşınlarımız dağılıb tökülür. Çəkiliş zamanı fəhlələrin davalar kameralarımıza tuş gəldi. Görəsən bunlardan Nərmanov rayon icra hakimiyyətinin xəbəri var. Məsələ ilə bağlı burdan Nərmanov rayon icra hakimiyyəti başçısı Həbibullayev Elgün Şirinoğluna müraciət edirik ki, sakinlərin yolunu tezliklə bərpa olunsun.